Azərbaycan bir xalq artisti var, mən bu sözü mütləq deyəcəm. Deməli, ona zəng eləmişlər, burada indi oldu. Düzdür, indi jurnalist deyəcək ki, mən əcəb eləyirəm, mən jurnalistəm, istəsəm gedərəm, istəsəm qalaram. Azərbaycan bir xalq artistinə, deməli, təxminən bir il əvvəl iki müxbir, agentliyin iki müxtərəf agentliyidə işləyən jurnalist zəng eləyib, soruşub ki, sizin Flankes xanımla bağlı məhkəmə çəkişməniz, o deyir, bilirsiniz, mən indi İsveçdəyəm, xərç edirəm, burada diaspor nümayəndələri əyləşiblər olmuş hadisə. Diaspor nümayəndələri əyləşiblər, çox xərç edirəm, canım mənə bir sigün yığın. Oğlan da qalıb belə, yəni müxbir, agentliyin müxbiri deyib, əşi, zərəl yoxdur, oldu. Çox sağ olun, Flankes xanım, təşəkkür edirəm, dəstə asıb. Sonra deyib ki, mən neyiniyim, redaktor deyib ki, mütləq mən bu adamın, deməli, bu xalq artistinin mövqeyini bilməliyəm, flangal, maqalla bağlı. O birisi agentliyidə işləyən dostu da deyib ki, sən narahat olma, bir 40 dəqiqə, bir saat keçsin, mən də yığaram. Yəqin ki, mən daha çox səndən tanırdım, münasibəti öyrənərəm. Bir təxminən 50 dəqiqədən sonra o birisi agentliyinin müxbiri, dostlardan biri zəng eləyib. Flankes xanım deyir, salam, necəsiniz? Mən sizdən falan məsələ ilə, sizin o müvənni ilə məhkəmə çəkişməsi barədə məlumat almaq istəyirəm. O deyir, bilirsiniz, mən indi pir qurudayım, ötürmüşəm burada çay içirəm. Müxbir qalib belə deyir, Flankes xanım, siz axı təxminən bir 50 dəqiqə əvvəl İsveçdəydiniz, deyir. O da qalib deyir, olan şeydir, cimdirlər, mən xalq artistiyəm, istəsəm İsveçdə olaram, istəsəm pir qurudayım. Statın sonu.